Haruki Murakami bu zadam. Mən bu zadama ərə getmişəm. İlk dəfə onunla Xizək Kurortundakı mehmanxanada rastlaşmışdım. Bu bu zadamla rastlaşmaq üçün ən münasib yer idi. O vestibülün gənclərin səs-küyü ilə dolu küncündə buxarın yanında stulda əyləşib sakitcə kitab oxuyurdu. Artıq günortaya yaxınlaşırdı. Ancaq sanki onun ətrafında hələ də qış səhərinin sərin, yenicə parıldayan işığı qalmaqdaydı. "Bax, obus adamdır." - deyər rəfiqəm buçuldudu. Onda mənim buz adamın nə olduğu haqqında tamamilə heç bir təsəvvürüm yox idi. Rəfiqəm də sadəcə bu adı eşitmişdi. Görünür obusdan düzəldilib. Ona görə də onu buz adam çağırırlar dərefigəm sıfatında ciddi bir ifadə ilə hansısa bir kabusdan və ya yoluxucu xəstəlikdən danışırmış kimi dilləndi. Bu adam uca boylu idi. Gənc görünməyinə baxmayaraq, tikən kimi qalın saçlarındakı ağ tellər əriməmiş qarda nəciklərini xatırladırdı. Onun yanaq sümükləri donmuş daşlar kimi qabarıb çıxmış, barmaqları isə sanki heç vaxt əriməyəcək buzla örtülmüşdü. Bütün bunlara baxmayaraq Bu sotom adi bir insan kimi görünürdü. Ona yaraşıqlı demək olmazdı. Amma diqqətlə tamaşa etdikdə, xeyircəlbici tərəflərini ortaya çıxarmaq mümkündü. Ancaq mən onun görünüşündə nəyinsə qəlbimə çox yatdığını hiss etmişdim. Bunu daha çox gözlərindən duymaq olardı. Onun baxışları qış səhərinin buz sırsırası arasından keçən işıq şüalları kimi sakit və aydın idi. Bu onun cansız bədənində yeganə həyat əlaməti idi. Bir müddət orada dayanıb kənardan buzdama tamaşa etdim. O başını qaldırıb mənə baxmadı. Hərəkətsiz əyləşib, ətrafda kimsə yoxmuş kimi kitabını oxumağa davam etdi. Ertəsi gün səhər buzdam yenə həmin yerdə, eyni şəkildə əyləşib kitab oxuyurdu. Mən nahar üçün meyxanağa gedəndə də, axşam dostlarımla xəzər sürməydən qaydandanda da o əvvəlki yerində oturmuş, gözünü kitabın səhifələrindən ayırmırdı. Növbət etdikcə yenə eyni şey təkrarlandı. Hətta gün batıb şərq qarışanda da o pəncərədən görünən səssiz qış mənzərəsi kimi öz təlində tərpənməsə əyləşmişdi. 4-cü gün günortadan sonra mən bir bəhanə uydurub Hüzeylə sürüşməyə getmədim. Mehmanxanada qaldım və Qabul şəhərlər kimi bomboş olan dəhlizlərdə bir qədər gəzdim. İçəridə hava isti və nəmli idi. İnsanların ayaqqablarında gətirdiyi qar Buxarın yanında ərimiş, içəriyə qəribə qarığı yayılmışdı. Bir qədər pəncərədən bayıra baxdım. Bir-iki qəzet vərəqlədim. Necə və cəsarətimi toplayıb buz adamla danışmaq üçün ona doğru addımladım. Təbii ki, utancaqam. Ona görə də bir səbəb olmadan tanımadığım adamlarla danışmağa çətinlik çəkirəm. Amma bilmədiyim bir səbəbdən içimdə buz adamla danışmaq ehtiyacını hiss edirdim. Mehmanxanada son gecəm idi. İçimdən bilsəsə, bu şansımı qaçırsam, bir daha heç vaxt bu adamla qarşılaşa bilməyəcəyimi deyirdi. Siz xəzəy sürmürsüz? mümkün olduqca laqeydicəsinə soruşdum. O yavaş-yavaş başını qaldırıb, uzaqdan gələn bir səsə çevrilmiş kimi üzünü mənə döndərdi. Sonra sakitcə başını yellədi. Mən xəzəy sürmürəm, dedi. Mən elə burada oturub kitab oxumağı və qarı seyr etməyə xoşlayıram. Onun sözləri, eyni ilə karikaturalardakı söz buludları kimi havadan asılı qaldı. Don vurmuş barmaqları ilə havada məsulmuş bu sözləri dağıdana qədər bir müddət onları həqiqətən görə bilirdim. Ona necə qarşılıq verəcəyimi bilmirdim. Pərt olmuş halda xeyirə donub qaldım. O gözlərimə baxdı və yumşalça gülümsədi. "Əlaqə istəyirsən, buz adam" dedi. "Mənimlə maraqlanırsan, elə deyil?" Bu zə adamın necə bir şey olduğunu bilmək istəyirsən? dedi və sonra yenidən gülümsədi. Narahat olmağa gərək yoxdur. Mənimlə danışdığın üçün soyuqlamazsan. Biz dəhlizin küncündə yerləşən divanda yan-yana əyləşib, bayırda rəqs edəyə də düşən qarda nəciklərini seyr edərək söhbətə başladıq. Mən istə qəkaos fariş verdim. Amma bu zə adam heç nə içmək istəmədi. O da mənim kimi söhbətçi bir adam değildi. Tək çətinlik bu değildi. Biz heç danışacaq ortaq bir mövzu da tapa bilmirdik. Əvvəlcə havalar haqqında danışdıq, sonra isə mehmanxana haqqında. Siz bura tək gəlmisiniz? Bu zadamdan soruşdum. Bəli, deyə o cavab verdi. Bu zadam məndən xizay sürməyə xoşlayıb-xoşlamadığımı soruşdu. O qədər də yox, dedim. Sıfır dostlarımın təkidilə gəlmişəm. Əslində nadir hallarda xizay sürürəm. Onun haqqında öyrənmək istədim çox şey vardı. Doğrudanmı bədəni buzdandı. Nə yeyirdi? Yayda harda yaşayırdı? Ailəsi varmı və s. bu kimi şeylər. Amma bu zadam özü haqqında heç nə danışmırdı. Demək şəxsi suallarımı suruya saxladım. Bunun əvəzinə o mənim barımda danışmağa başladı. Bilirəm, buna inanmaq çətindir. Amma o artıq mənim haqqımda hər şeyi bilirdi. Ailə üzvlərimi, yaşımı, bəyəndiyim və bəymədiyim şeyləri, sağlamlığımı Oxuduğum məktəbi, dostlarımı, hamısını, hamısını bilirdi. Hətta çoxdan unutduğum və keçmişdə başıma gələnləri belə bilirdi. İnana bilmirəm, dəhşət içində dedim. Yad bir adamın qarşısında özümü çılpaq kimi hiss etdim. Siz mənim haqqımda bu qədər şey hardan bilirsiniz? İnsanların fikirlərini oxuyursunuz? Yox, mən insanların fikirlərini oxuya bilmirəm. Bu adam sakitcə cavab verdi. Sadəcə bilirəm. Uzun dərindliyinə baxırmış kimi sənə də baxanda haqqında hər şey bir anda görünməyə başlayır. "Bəs gələcəyimi görə bilirsiz?" deyə soruşdum. "Yox, mən gələcəyi görə bilmirəm." O yenə sakitcə dedi. "Gələcək məni maraqlandırmır. Daha doğrusu, mənim dünyamda gələcəklə bağlı heç bir anlayış yoxdur. Çünki buzun gələcəyi olmaz, onun ancaq keçmişi var. Buz hər şey təmiz, açıq, aydın şəkildə olduğu kimi qoruyub saxlaya bilir. Elə bir ki canlıdır. Buzun əsas xüsusiyyəti də budur. Nə yaxşı, gülümsərək dedim. Buna eşidmək məni yüngülləşdirdi. Etiraf edim ki, gələcəyimin necə olacağını bilməyə heç istəmirəm. Bir şəhərə qayıtdıqdan sonra da bir neçə dəfə qarşılaşdıq. Zamanla görüşməyə başladıq. Həçincd ki nə kinoya, nə də kafeyə gedirdi. Hətta birlikdə restoranda yemək yeməyə də getməmişdi. Bu zadam demək olar ki, heç nə yemirdi. Bütün bunların əvəzində biz parkda bir skamiyada oturub bu zadamın özündən başqa hər şeydən söhbət edirdik. Günlərin bir günü cəsarətimi toplayıb ondan soruşdum. "Niyə beləsən? Niyə özün haqqında heç nə danışmırsan? Sənin haqqında çox şey bilmək istəyirəm. Harda doğulmusan? Validenlərin kimdir? Ən əsası, nə baş verib ki, sən bu zadam olmuşsan?" O bir qədər özünə baxıb başını yellətdi sakit və aidın səslə bilmirəm. Dəhər əklərindən nəfəs aldı. Mən hər şeyin keçmişini bilirəm, amma mənim keçmişim yoxdur. Harda doğulduğumu, valideynlərim kimlər olduğunu bilmirəm. Aylanlar mı? Onu da bilmirəm. Neçə yaşında olduğumu da bilmirəm. Ümumiyyətlə yaşımın olub-olmadığını da bilmirəm. Bu zadam qaranlıqda üzüb-gedən ayıs bir qətər yalınız idi. Bax, bu zadamın bu tərəfinə vurulmuşdu. Məni sanki heç gələcəyim yoxmuş kimi indiki zamanda sevirdi. Mən də onu qarşılığında heç keçmişi olmamış, sadəcə indi mövcud olan birisi kimi sevirdim. Zamanla hətta evlilik haqqında da danışmağa başladıq. Onda mənimcəmi 20 yaşım vardı və o həqiqətən sevdiyim ilk insan oğlan idi. O vaxtlar bir buzdama aşiq olmağın necə bir hiss olduğunu heç ağlıma belə gətirmirdim. Əslində mən normal bir adamı sevmiş olsaydım belə, şübhəsiz yenə də sevgi haqqında heç bir təsəvvürüm olmazdı. Mənim anam və böyük bacım ciddi şəkildə bu evliliyin əleyhinə idilər. Onlar deyirdilər ki, ələ getməyə üçün hələ çox gəncsən. Bundan başqa, sən onun xasiyyətini də bilmirsən. Hətta sən onun nə vaxt, harda doğulduğunu belə bilmirsən. Belə birisinə ələ getməyini, qonlara necə izah eləyəcəyəm? Sosiyel də əgər bu bir buz adamdırsa, bəs birdən alərsə sən nə edəcəksən? Başa düşmürsən ki, nikah həqiqi bağlılıq tələb edir. Bütün bunlara baxmayaraq onların narahatlığı əsassız idi. Əvvalı buz adam həqiqətən buzdan yaranmışdı. Nə qədər istə olursa olsun o əriməyəcəkdi. Onu ancaq ona görə buz adam çağırırdılar ki, bədəni buz kimi soyuqdur. Lakin insanın buzdan ibarət olması mümkün deyil ki, Və onun soyuqluğu insanın istiliyini əlindən alacaq bir soyuqluqdu deyildi. Beləliklə biz ailə qurduq. Heç kəs bizə xeyirdua vermədi. Nə dostlar, nə də qohumlar bu evlilikimizə sevinmədi. Nə də kimsə bizə xoşbəxtlik arzulamadı. Biz toy etmədik. Niqah bağlamağa gedəndə onun hətta qeydiyyatının belə olmadığını öyrəndim. Biz də öz aramızda ərarvad olduğumuzu qeyd etdik. Kiçik bir tort aldık kəsib birlikdə yedik. Bu da bizim toyumuz oldu. Onunla birlikdə yaşamaq üçün kirayə ev tutduq. Buzadan ət saxlanılan soyuducu anbarda işə düzəldi. O heç nə dillənmədən, soyuqdan qətiyyən təsirlənməyərək işləyir və heç yorulmurdu. Bununla belə demək olar ki, heç nə yemirdi. Çalışqanlığına görə iş yerində onu dəyərləndirirdilər və başqa işçilərə nisbətən daha çox əmək haqqı verirdilər. Biz heç kimin işinə qarışmadan xoşbəxt, sakit həyatımızı yaşayırdıq. Bizim həyatımıza da heç kim qarışmırdı. Onun yanında ikən mən hardasa uzaqlarda ancaq onun bildiyi bir yerdə var olan buzdağlarını anırdım. Bu sərt və qopquru buzdaxı dünyada ən böyük dağdır. Bu zadamın əzəmət dolu görünüşü bütün cəhətləri ilə bu dağı xatırladır. Əvvəlcə mən onun əhətdəsində ikən özümü itirirdim. Soladan ona öyrəşməyə, hətta məni qoyununa alanda onu sevməyə başladım. O yenə də özü haqqında danışmamağa davam edirdi. Heç mən də soruşmurdum. Biz qaranlıqda qucaqlaşarkən böyük buz parçasının varlığını içimizdə gizlindən gizliyə hiss edirdi. Bu milyon illər boyu dəyişmədən qalmış nəhəng buz parçası idi. Bizim birgə həyatımızda anlaşılmazlıq hesab olunacaq heç bir şey baş vermədi. Bir-birimizi möhkəm sevərdik. Və heç nə buna mane ola bilməzdi. Ətrafımızdakılar artıq onun varlığına öyrəşmişdilər. Zamanla onunla danışmağa can atırdılar. Gün keçdikcə daha tez-tez o buz adam olsa da, adi insanlardan elə də çox fərqlənmir, deyirdilər. Həqiqətə isə onlar nə məni, nə də mənim yerliyimi qəbul etmirdilər. Biz onlardan fərqlənirdik və onlar bu fərqliliği həzm edə bilmirdilər. Alə həyatımızda heç bir problem yox idi. Biz uşaq istəyirdik, amma hələ ki mümkün değildi. Ola bilsin, insan genləri ilə quz adamın genləri bir-birinə asanlıqla birləşmirdi. Hər halda, uşaq olmadığı üçün özümə bolca vaxt tapırdım. Səhərlə bütün ev işlərini görürdüm və sonra nə edəcəyimi bilmirdim. Mənim söhbət etməyə və ya birlikdə hara-sa getməyə dostlarım yox idi. Qonşularımla da heç bir münasibətim yox idi. Anam və bacım bu zədamı ərə getdiyimə görə hər edə mənimlə küslüydülər. Məni yenidən görmək üçün heç cəhd etmərdilər. Ayınar keçməsinə baxmayaraq, ətrafımızdakı adamlar vaxtaşırı bu zədamla danışsalar da, hər edə qəlblərinin dərindiklərində nə bu zədamı, nə də ona ərə getmiş məni qəbul etmirdilər. Biz onlardan fərqlənirdik. Vaxt keçdikcə aramızda olan boşluğu yox etmək mümkün olmurdu. Belə ki Bu zadam işdə olarkən mən evdə tək qalırdım. Kitab oxuyurdum, musiqiyə qulaq asırdım. Evdə qalmağa üstünlük verirdim. Xüsusilə tək qalmağa öyrəşmişdim, amma gənc idim. Və günlər keçdikcə eyni şeyləri hər gün təkrarlamaq məni narahat etməyə başlayırdı. Darıxırdım, ürəyim sıxılırdı. Bir gün bu zadamə dedim ki, bəlkə dəyişiklik üçün bir neçə günlüyə hara-sa səyahətə gedək. Səyahət deyə o gözlərinə qıyaraq heyranla mənə baxdı. Səyahət etməyə nə ehtiyacın? Mə görsən mənimlə burada olmandan xoşbəxt deyilsən. Dedim ki, əksinə, mən xoşbəxtəm, amma darıxıram. Heç edirəm ki, uzaq bir yerə səyahət etmək ikimiz üçün də xoş olardı. Əvvəllər heç vaxt görmədiyim yerləri görmək istəyirəm. Havamı dəyişmək istəyirəm. Başa düşürsən? Bundan başqa heç bizim balayımızda olmuyor bax. Bir az pulumuz var. Sənin məzuniyyətin də yaxınlaşır. Bir neçə günlük hara-sə getməyin vaxtı deyil. Buzadan dərindən köksətirdi. Uzun barmaqları ilə dizlərini sıxdı. "Yaxşı, əgər sən həqiqətən də səyahət etmək istəyirsənsə, etirazım yoxdur. Bu səni xoşbaxt edəcəksən, səninlə istənilən yerə gedərəm. Bəs hara getmək istəyirsən?" dedi. "Cənub qütbünə səfər edəyimi mən soruşdum. Mən cənub qütbünü seçdim, çünki əmin idim ki, Bu zadama ancaq soyuq yerlər maraqlandırardı. Sözün düzü mən həmişə Cənuba səyahət etmək istəmişəm. Qalın papaq, xəzli paltu geyinib səhər şəfəqləri altında pinqvin sürülərini seyretmək istərdim. Bu sözləri tələffüz edəndə ərin gözlərini qırpmadan düz gözlərimin içinə baxırdı. O an hiss etdim ki, iti ucu bu sırs sırası sanki başıma sancıldı. O bir qədər səssiz dayandı və nəhayət coşğun bir səslə dedi: Yaxşı, mən razı. Əgər sən istəyirsənsə biz Cənub qütbünə gedərik. Sən həqiqətən ora getmək istəyirsən? O dəqiqə cavab verə bilmədim. Bu zə adam mənə o qədər uzun müddət baxdı ki, baxışları beynimi dondurdu. Sonra başımla işarə edib razılığımı bildirdim. Zaman keçdi və Cənub qütbünə getmək idi əslində. Onun ağlına salmağıma peşman olmuşdum. Dilmirdim niyə? Müne ilə gəlirdi ki, Cənub qütbü deyər deməs bu zə adamın daxilində nəsə dəyişdi. Onun baxçıları sərtləşmiş, nəfəsi ağırlaşmış, barmaqları isə daha da buzlaşmışdı. O mənimlə daha da az danışırdı, yemək yemirdi. Bütün bunlar məni çox qorxudurdu. Yol çıxmağa 5 gün qalmış, cəsarətimi toplayıb ona dedim: "Gəl Cənub qütbinə getməyək. İndi bu haqda düşünəndə təsəvvür edirəm ki, ora necə soyuqdur və səhhətimiz üçün də yaxşı deyil. Bəlkə başqa yerə getsək bizim üçün daha yaxşı olar. Bəlkə Avropaya gedək." Gəl İspaniyə səyahət edək. Hə? Biz orada şərab içə bilərik, paella yeyərik, öküz döyüşlərinə və ya başqa maraqlı şeylərə baxarıq. Amma bu zadan nə dediyimə qulaq asmırdı. Bir neçə dəqiqə uzaqda məclul nöqtəyə baxdı. Sonra dedi: "Yox, mən qətiyyən İspaniyaya getmək istəmirəm. İspaniya mənim üçün istidi. Ora çox tozlu və yeməkləri də çox hədiyyətlidir. Bundan başqa, mən artıq cənub qütbünə getmək üçün biletləri almışam." Sənə üçün xüs palto və yun uzunboğaz çəkmlər də alınmışam. Əbəs yeri xət çəkilməyib ki, bütün bunları ataq. İndi biz getməyə bilmərik. Etiraf edim ki, qorxurdum. Ürəyimə danmışdı ki, əgər biz Cənub qütbünə getsək, aramızda düzəldə bilməyəcəyimiz nə isə baş verəcək. Son günlər eyni psixoxunu dəflərlə görürdüm. Görürdüm ki, piyada yol gedirən və birdən dərin bir buz yarğından yıxılıram. Heç kəs məni tapa bilmir və mən orada donub qalıram. Buz yarğanının içindən soyuqdan büzüşərək göyünə baxıram. Şuurum özümdədir, amma hərəkət edə bilmirəm. Get-gədə keçmişdə qaldığımı dərk edirəm. Belə ki, adamlar mənə baxdıqca mənim necə yox olduğumu görürdülər. Mən onlardan geriyə doğru uzaqlaşırdım. Sonra mən yuxudan ayıldım və buz adamın yanımda yatdığını gördüm. O həmişə nəfəs almadan ölü kimi yatırdı. Amma mən bu zadamı sevirdim. Yoxunun təsirindən ağlıyırdım. Mənim göz yaşlarım onun yanağına düşürdü. Bu zadam oyanıb məni qolları arasına alaraq qucaqladı. Pis yuxu görürdüm dedim. Bu sadəcə yuxudur. Yuxular keçmişdən gəlir, gələcəkdən yox. Yuxular səninlə bağlı deyil. Sən yuxulara bağlısan, başa düşürsən? Hə dedim, amma inanmamışdım. Mən səyahəti təxirə salmaq üçün bir bəhanə tapa bilmirdim. Nəhayət Biz Cənub Qütbinə getmək üçün təyyarəyə mindik. Styuardesslər heç danışmırdılar. Pəncərədən baxmaq istədim. Ancaq buludlar çox sıx olduğundan heç nə görə bilmədim. Bir azdan sonra pəncərləri buz bağladı. Bütün bu vaxt dərzində Ərim sakitcə oturub kitab oxuyurdu. Mən özüm də səyahətə getmə həycanını hiss etmirdim. Sadəcə qərara gəlmişdik ki, gedək. Teyranın bilekçəndən enib Cənub qütbünün üzərində addımlayarkən Ərəmin bədəninin titrədiyini hiss etdim. Bu, bir neçə saniyə içində, bir göz qırpımında baş verdi. Üzünün ifadəsində heç bir dəyişiklik hiss olunmurdu, amma onun həyecanlı olduğunu hiss edirdim. Bu zadamın daxilində nəsa sirli, şiddətli bir titrəmə baş verdi. O dayanıb bir qədər samaya, sonra isə əllərinə baxdı. Dərindən köksətirdi. Soramənə baxıb gülümsədi. Eh, bu yerlərə gəlmək sənin istəyin deyilmi? Bəli dedim. Cənub qütbü gözlədiyimdən də uzaqlarda tənha bir yerdi. Oralarda demək olar ki, heç kəs yaşanmırdı. Heç bir fərqli görünüşü olmayan kiçik bir şəhər və bu şəhərdə kiçik bir mehmanxana vardı. Əlbəttə, bu kiçik və görkəmsiz bir mehmanxana idi. Cənub qütbündə turistlər yox idi. Burada bir də nə dolsun, pintven gözə dəymirdi. Burada səhər şəfəqləri görünmür. Burda nə ağaclar, nə çaylar, nə də görməçə var idi. Getdiyim hər yerdə uçsuz bucaqsız buz çölləri vardı. Görə bildiyim hər yer bomboş, sonsuz buz ərazisi idi. Bu zadam illərlə buraya gəlmək arzusu ilə yaşayırmış kimi həyəcanla, yorulmaq bilmədən yerində durmadan gəzirdi. O yerli sakinlərin dilini tezliklə öyrəndi. Şəhər sakinləri ilə sərt, qırılqıtılı bir səslə danışmağa başladı. Busadan üzümdə ciddi bir ifadə ilə onlarla mənim bilmədiyim hansısa mövzularda saltlarla danışırdı. Ərimi mənə ortalıqda təkbaşına qoyduğunu, öz başımın çaresinə baxmalı olduğumu hiss etməyə başlamışdım. Orada hər yanı buz bağlamış o dinsiz dünyada axır ki yavaş-yavaş bütün gücümü itirirdim. Nəhayət hətta əsəbləşməyə belə özündə qüç tapa bilmirdim. Sanki hisslərimin üzərində hakimiyyətimi itirmişdim getdim yolun istiqamətini, zamanın axışını və mövcud olduğumu tamamilə itirmişdim. Bu çorulaşmanın nə zaman başlayıb bitdiyini bilmirdim. Lakin şuurum özünə qayıdanda sonsuz bir qışın bütün rəngləri sildiyi bir buz dünyasında təkdanha idim. Bütün hislərimi, duyğularımı itirməyimə baxmayaraq bir şey başa düşürdüm ki, canım qütbündə ərin, daha zəkc kimi deyildi, dəyişilmişdi. Düzdür, o əvvəlki kimi mənə qarşı diqqətli, səmimi və lütfkardı. Deyirlərəm ki, onun mənə dediyi sözlər hamsürəydən gəlirdi. Amma buna artıq əmin idim ki, o daha Xizək krortda rastlaşdığım buz adam deyildi. Bütün bunları danışa biləcəyim adam da yox idi burada. Cənim qütbündə hər kəsin buz adamdan xoşu gəlirdi. Ancaq onlar mənim dediyim bir sözü belə başa düşmürdülər. Onlar da eyniylə buz adamdakı kimi nəfəs alıb verdikcə On qopaq duman buraxır, bir-biri ilə zarafatlaşır, mübahisə edir, öz dillərində mahnı oxuyurdular. Mən isə otağımda təkcə oturub aylar öncə gördüyüm sanki heç vaxt açılmayacaq bombo səmaya baxıram. Bizi buraya gətirən təyyarənin gedişindən çox vaxt keçmişdi. Və qısa müddət sonra uçuş əmməz olağı eyni ilə mənim ürəyim kimi qalın buz qatı ilə örtülmüşdü. Qış gəlib, ərim dedi. Çox uzun bir qış olacaq. Bundan sonra buralara nə bir təyyarə, nə də bir gəmi gələ bilməyəcək. Ətrafda hər şey donub. Belə görünür ki, bahara qədər burada qalmalı olacağıq. Cənub Qütbinə getməyimizdən 3 ay sonra hamilə olduğumu anladım. Bilirdim ki, dünyaya gətirəcəyim körpə də balaca bir buz adam olacaq. Qarın boşluğum donmuşdu. Onun içində kiçik bir buz palçası üzürdü. Qarnımın içindəki soyuluğu aydınca hiss edirdim. Bilirəm, körpənin datasına oxşayacaq. Onun kimi, bu sır sırasını xatırladan gözləri, bu kimi soyuq barmaqları olacaq və bizim aləmiz heç vaxt cənub qütbünü tərk etməyəcək. Sonsuz keçmişin ruhu çox uzaqlarda olsa da, bütün ağırlığı ilə bizi özünə bağlamışdı. Biz ondan heç vaxt qurtula bilməyəcəyik. Artıq məndə ürək deyə bir şey qalmamışdı. İstiliyi içimdən qeyb olmuşdu. Bəsən bir vaxtlar içimdə bir istilik olduğunu belə yadıma sala bilmirdim. Burada dünyanın bu soyuq köşəsində tək tənha hər yerdəkindən daha yalnızam. Mən ağlayanda buz adam yanaqlarımdan öpür. Axın göz yaşlarım buza dönürdü. O buza dönmüş göz yaşlarımı götürüb dilinin üstünə qoyur. "Bax əzizim, görsən nə qədər çox sevirəm" deyir. Mənsə bilirəm, o yalan demir. Buz adam məni sevir. Anjabil Medin bir yerlərdən əsib gələn soyuq külək onun sözlərini geriyə keçmişə aparır. Məyənə də ağlayıram çox uzaqlarda, soyuq cənub qütbündə. Tərcümə etdi Nərminə Qasımova. Səslendirdi Gülər Qasımova.